15 ildir ki mən bu gördüyünüz bu binada yaşayıram, qəzalı vəziyyətdədir hal-hazırda. Bir neçə il bundan qabaq Fövqəladə Hallar Naziri Kamaləddin Heydərov cənabları və əks icra başçısı Mübariz Ağayev cənabları bu binaya gəlib baxış keçirmişdilər. Və burada bir yerdə hamılıqla 16 ailədir cəmisi. 16 ailənin elə bir 8-in kirayə mənzillərə köçürdülər. Dedilər sizə köçün mənzillə təmin olana qədər sizə kirayə pulu ilə təmin edəcəyik. 1 il 3 ay kimi təxmini kirayə pulunu aldıq. Amma sonradan 2 ildən yuxarıki hal-hazırda heç bir kirayə pulu verilmir bizə. Nə mənzillə təmin olunmuruq. Dəfələrcə hal-hazır ki, icra başçısı Mehdi Səlimzadənin qəbulunda olmuşuq. Şəhər soveti Rəşad Şurovun qəbulunda olmuşuq. Heç bir nəticə verilməyib. Hər dəfəsində deyirlər ki, nə bilim, büdcədə pul yoxdur və yaxud da nə bilim, hələ bina hazır deyil, bina nə vaxtsa pul ayrılarsa, sizə mənzil tikilərsə, onda hal-hazırda mənzillə təmin. Amma mənzillə təmin olmamızdan savayı, yəni hal-hazırda kirayə pulu da verilməyir. Nə mənzillə təmin olun, bizim müraciətimiz cənab prezidentədir. Möhtərəm prezident, sizdən xahiş edirik. Biz artıq tükənmişik ki, yəni heç bir yerə, heç bir sözümüzü çatdıra bilmirik, deyə bilmirik. Hara gedirik, əli boş qayıdırıq. Tək ümidimiz sizədir. Xahiş edirəm sizdən, cənab prezident. Körpə uşaqlar gördüyünüz bu binada yaşaya bilmir artıq. Bizə mənzillə təmin olmamızda köməklik göstərəsiniz. Hər birinizə öncədən təşəkkür edirəm. Quliyeva Cəmalə Fikrət qızı, sizdən xahiş edirik ki, bizi düşdüyümüz bu vəziyyətdən uçqun, qəzalı binada yaşadığımıza görə körpə uşaqlarla bir yerdə, bu vəziyyətdə yaşayırıq. Sizdən xahiş edirik ki, bizi evlə təmin edəsiniz. Bizim ümidimiz ancaq sizədir. Sizdən başqa bizə heç bir kəsdən burada kömək yoxdur. Ancaq İlham Əliyev, sizdən xahiş edirik ki, dönə-dönə bu körpə uşaqlara heç olmasa yazığınız gəlsin. Bizə köməklik eləyəsiniz bu barədə. Məmmədova Arzu Hüseynağa qızı. Məmmədova Arzu Hüseynağa qızı. 8 ildir ki, bu çıxılmış vəziyyətdə biz yaşayırıq. Az yaşlı uşaqlarımız var. Dəfələrlə o müraciət eləmiş ki, bizə köməkli olunmayıb. İndi də heç yaşamaq olmur. Yağış başımızın üstünə yağır. Yəni yaşamaq heç imkanımız yoxdur. Xahiş edirik prezidentimizdən bizə köməkli olunsun.